Sentyabrın 14-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Yaponiyanın Xarici İşlər Nazirinin parlamentari müavini Manabu Ori ilə görüşüb. Manabu Ori Bakıda Azəri çıraq və günəşli yataqlarının işlənməsi üzrə yeni sazişin imzalanmasına mühüm əhəmiyyət daşıdığını vurguladı və bu münasibətlə Azərbaycan Prezidentini təbrik etdi. O, Azərbaycanla Yaponiya arasında diplomatik münasibətlərin qurulmasının 25 illiyi ilə əlaqədar təbriklərini çatdırdı. Regionun lider dövləti olan Azərbaycanın dünyada yaxşı nüfuz qazandığını deyən Manabu Ori, Yaponiyanın bütün sahələrdə Azərbaycanla əməkdaşlığın genişləndirilməsində maraqlı olduğunu qeyd etdi. Qonaq son vaxtlar ölkələrimiz arasında faydalı qarşılıqlı səfərlərin həyata keçirildiyini və həmin səfərlər zamanı müxtəlif sahələrdə sərmayə qoyuluşu ilə bağlı səmərəli danışıqların aparıldığını qeyd etdi. O, münasibətlərimizin daha sürətli inkişafı məqsədi ilə Yaponiyanın da Azərbaycanla viza rejimini sadələşdirməyi planlaşdırdığını qeyd etdi. Ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 25 illiyi münasibəti ilə təbriklərini çatdıran Prezident İlham Əliyev Yaponiyanın bu mərasimdə yüksək səviyyədə təmsil olunmasından məmnunluğunu ifadə etdi. Dövlətimizin başçısı Yaponiyanın hər zaman Azərbaycandakı layihələrə maliyyə dəstəyi göstərdiyini vurguladı. Yaponiya hökumətinin ölkəmizdə müasir infrastrukturun yaradılmasına kreditlər ayırmasını yüksək qiymətləndirdi. Enerji sektorunda da ölkələrimizin uğurlu əməkdaşlıq etdiklərini bildirən Prezident İlham Əliyev vurguladı ki, Yaponiya şirkətləri uzun illərdir Azərbaycanda neft-qaz yataqlarının işlənməsində fəal iştirak edir və ikitərəfli əməkdaşlığın inkişafına mühüm töhfə verirlər. Dövlətimizin başçısı qarşılıqlı ticarət əlaqələrinin daha da genişləndirilməsinin vacibliyini vurguladı. Enerji sahəsi ilə yanaşı sənaye, azad ticarət zonasında əməkdaşlıq, əczaçılıq, kənd təsərrüfatı, o cümlədən çayçılıq və neft-kimya sahələrində qarşılıqlı sərmayələrin qoyulmasının əhəmiyyətindən danışdı.